Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin özünü məşğulluq proqramı çərçivəsində bir neçə vətəndaş avadanlıqla təmin olundu. Dövlət Məşğulluq Xidməti tərəfindən artıq paytaxtın 4 rayonu, Abşeron və Sumqayıt şəhərlərində təlimləri uğurla başa vuran və biznes planlarının qiymətləndirilməsindən keçən şəxslər mebel kəsimi avadanlığı ilə təmin edilib. Mebel kəsimi ilə məşğul olan Əfqan Yusifli və Səyyad Mustafayev Dövlət Məşğulluq Xidməti tərəfindən avadanlıqla təmin olundular. Müraciət eləmişəm özünə məşğulluğa, kömək eləyiblər bizə, avadanlıq təqdim eləyiblər. Mən özüm ne bir iş görürəm, ne bir ustasıyam. Bəzi avadanlıqlarımız çatışmırdı. Bəzi, əsas avadanlığımız bizim kəsilmiş ağdı, onun üçün müraciət eləmişik. Təxminən 7-8 ay bundan qabağa müraciət eləmişəm. Belə bir layihənin olduğunu bildirdim. Açıq o qədər inandırıcı gəlmir mənə ki, belə bir şey olarmı, verərlərmi bu qiymətdə, bu dəyərdə avadanlığı bizə. Həqiqətən varmış, yəni hal-hazırda mənə verdilər, yəni məmnunam bu işdən. Qabaqları balaca dəzgahla işləyirdim, özünü doğrultmurdu da dəzgah, o dəzgah. 2018-ci ildə məşğulluq, Sabunçu rayonu məşğulluq idarəsində müraciət elədim, təlimlərə dəvət elədilər, təlimlərdən uğurla keçdiyimə görə bu dəzgahla mənə təmin elədilər. İndi bu dəzgahla daha da yaxşı işləmək olacaq. Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcmətdin qızının sözlərinə görə, cari il üzrə mal və materiallarla təmin edilən şəxslərin sayı 5765 nəfərə çatıb. Bugün Bakının 4 rayonunda bu proses həyata keçirildi və Abşeronda, dünən də Sumqayıtda vətəndaşlara təqdim elədilər biznes plana uyğun avadanlıqlar təhvil verilmişdi. Deməli, vətəndaşlara aktivlər verilən zaman bilirsiniz ki, təhvil təslim prosesi olur. Vətəndaşın öz razılığı ilə onun video və foto materialları çəkilir. Daha sonra sənədlər imzalanır, onunla müqavilə bağlanır və proses bununla da bitmir. Yəni, aktivlər veriləndən sonra bizim vətəndaşla münasibətlərimiz başa çatmış olmur. 2 il ərzində monitoring həyata keçirilir. Vətəndaşa aktivlər təqdim olunandan sonra 2 il ərzində monitoringlər həyata keçirilir ki, həmin monitoringdə nəyə nəzarət olunur? Vətəndaş yaratdığı təsərrüfatı, öz biznes planını təqdim elədiyi biznes plana uyğun mu istifadə edir? Oradan bir gəlir əldə eləyə bilirmi? Və ona verilən avadanlıqların, eləcə də heyvanların yəni heç bir zərər xələl gətirilməyib ki, hər şey qaydasında olub olmadığı həmin monitoringlər zamanı yoxlanılır və 2 ilin tamamında əgər hər şey qaydasındadırsa, artıq verilən mal və materiallar vətəndaşın şəxsi əmlakına çevrilir. Qeyd edək ki, artıq 9513 nəfər iş axtaran və işsiz vətəndaş özünü məşğulluq proqramına cəlb edib. Onlardan 7655 nəfəri artıq təlim kursunu uğurla başa vurub.